Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 29 noyabr saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlük təşkil edir. Əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərdə mülayim şimal şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsas yağmursuz buludlu hava şəraitinin davam edəcəyi, lakin mərkəzi Aran, Abşeron Xızı iqtisadi rayonları ərazisində və Abşeron Yarımadası ərazisində arabir yaxıntılı hava şəraiti proqnozlaşdırılır.